Hamının axşamı xeyir. Biz bugün mərkəzimizin klinik psixoloqu Tünzələ xanımla bizə yönləndirilən sualları cavablandıracağıq. Buyurun Tünzələ xanım, istəyirsiniz salamlayın sizdə və keçək suallara. Mən də hər kəsi salamlayıram. İzləyicilərimizi salamlayıram. Sizin də axşamınız xeyir Şahnaz xanım. Axşamınız xeyir daha. Deməli, bizə yönləndirilən valideyn suallarından biri budur ki, uşağım məni eşidir, amma sözümə baxmır. Dəfələrlə deyirəm, yenə eyni davranışı göstərir. Bu niyə belə olur? Bu situasiyada valideyn necə davranmalıdır? Belə bir sual yönləndirilib. Uşağın sözə baxması və yaxud da baxmaması valideynlər tərəfindən çox vaxt valideynlər elə düşünür ki, uşaqlar söz eşitməlidir. Amma psixologiyada belə bir anlam var ki, uşağa sözü bir qulağından alır, uşaqlar o bir qulağından verir. Doğrudur da desək. Çünki uşaqlar sözlərlə yox, daha doğrusu birinci duyğuları ilə, yəni birinci uşaqlar hiss edir. Bəli. Daha sonra isə davranırlar və əgər nitq anlama, qavrama, analiz edəcək yaşdadırlarsa, ən sonda düşünə bilərlər, yəni bu situasiya üzərindən. Yəni bu əsasən 6-7 yaş plus uşaqlara aiddir. Uşaqlar niyə sözə baxmır? Bir çox valideynlər bunu uşağın kaprizləri ilə və yaxud da uşağın xarakteri ilə, dirəşməsi ilə əlaqələndirə bilərlər. Amma uşaqlar dirəşmə və yaxud da qəsdən etmə, valideynin əksinə etmə kimi bir durumlar yaşamır. Yəni bunu qəsdən etmirlər. Uşaqlar hər hansısa bir reaksiyanı gözləyirlər valideynlər. Ya diqqət cəlb edə bilərlər bu davranışdan, yaxud hisslərini, emosiyalarını, duyğularını bu şəkildə bildirə bilərlər. Yəni valideynlərin dediyi kimi sözə baxmamaqla. Sözə baxmamaqda hansı formalarda ola bilər? Ağlamaqla, qışqırmaqla və yaxud da oyuncaqları və yaxud da əşyaları yerə çırpmaqla. Yenə deyirəm, uşaqlar duyğularını tam anlamadığı üçün, tanımadığı üçün bu cür üsullarla da duyğularını kəşf etməyə, tanımaya çalışırlar. Yəni bildirərək, bastıraraq və yaxud da frustrasiyaya uğradaraq uşaq duyğularını tanımır. Yəni qarşı tərəfdən əgər bir sərt reaksiya, kəskin reaksiya ilə uşağın duyğularını dayandırmaya çalışırsa valideyn və yaxud da hər hansısa böyük, uşaq onda duyğularını kəşf edə bilmir. Uşaqlar qışqıraraq, ağlayaraq, yenə dediyim kimi, gülərək, sərt reaksiya verər, hətta isterik hallarda belə uşaqlar öz duyğularını tanıyır və hətta valideynin sərhədlərini belə sınayırlar. Yəni, əgər uşaq valideyndən nəsə istəyirsə və valideyn uşağa deyirsə, yox, mən vermirəm və yaxud da qışqıra bilər uşağa ki, olmaz, mən sənə demişəm, bunu bir daha etmə və uşaq qarşılığında istirik olaraq yerə uzanır, sərt şəkildə reaksiyalarını bildirirsə, qışqırır, ağlayırsa, yenə deyirsə, yox, istəyirəm. Valideyn əgər uşağın ağladığına görə deyirsə, hə, yaxşı. Yəni, əgər cəmiyyət içindəsə bir çox valideynlər deyir ki, insanlardan eyibdir, ayıbdır, mən biabır olmayım, uşağın tez ağlamağı kəssin ki, insanlar kənardan baxıb qınanmasın ki, bu necə tərbiyəsiz uşaqdır. Ağlayır cəmiyyət içində, uzanıb yerə, reaksiyaları böyüklərə və ətrafdakı insanlara qeyri-adekvat gəlir. Və onda uşaq artıq bilir ki, növbəti dəfə beynində bir proqram formalaşır ki, mən demək ağlasam, istədiyimi bu cür yolda, bu cür üsulla əldə edə bilərəm. Bu valideynin sərhədlərini sınamaqdır. Yəni valideyn razılaşmamalıdır bu durumda. Yəni harda olursa olsun, əlbəttə ki, uşaq ətrafdakı insanları da narahat edə bilər, ağlamağı ilə, qışqırmağı ilə. Sadəcə bir kənara çəkilib, uşaqla eyni göz səviyyəsinə enib, eyni pozisiyada hər iki qolundan tutaraq, bu tutaraq o anlamda gəlmir ki, uşağı biz qolunu sıxırıq və yaxud da necə, sadəcə toxunsal olaraq, həm də taktil olaraq onun bizi görməsi üçün, bizi hiss etməsi üçün göz səviyyəsində eyni reaksiya, eyni səviyyədə göz kontaktı qururuq və deyirik ki, mən səni anlayıram, sən bunu istəyirik. Yəni, onun istəklərini dilə gətirib təkrarlayırıq və daha sonra duyğularını təkrarlayırıq. Yəni, duyğularını dilə gətiririk. Hardasa 3-5 dəqiqə, həmin anda, isterik anda, ağlayan zaman uşaqlar eşitmir. Sadəcə öz istəklərini eşidə bilərlər və öz duyğularını eşidə bilərlər. Valideynin yox, etmə, ağlama, bu cür hallarını uşağın eşitməsi həmin anda qeyri-mümkündür. Sakitləşəndən sonra artıq
uşaq sakitləşəndən sonra tamamilə bu durumdan çıxandan sonra valideyn izin vermədilər. Nə üçün icazə vermədi? Amma həmin anda uşağın istəyini əgər onun canına zərər yetirirsə və ya hal-hazırda valideynin onu etməyə bir imkanı yoxdursa, etməsi düzgün deyil. İkinci dediyimiz məqam emosiyalarını tanıyır. Yəni 6 yaşa qədər 2 yaşdan, 2 yaş yarımdan 6-7 yaşa qədər uşaqlar öz emosiyalarını kəşf edir. Bəli. Bəli. Və emosional qeyri-stabillik yaşana bilər və bu tamamilə normaldır. Valideyn qarşısında nə qədər ki stabil şəxsiyyət deyəndə, yetişkin bir stabil şəxsiyyət deyəndə nəyi nəzərdə tuturam? Yəni bir situasiyada bu cür davrandım. Gələn dəfə bir situasiyada uşaq ağlamasın deyə ona icazə verdim və yaxud da uşaq hər hansı bir duyğusunu bildirirsə, ağlayırsa, qışqırırsa və yaxud da cəmiyyətdə yüksək səslə gülürsə, mən onun qarşısını alıram ki, o ayıbdır və yaxud insanlar baxar nə deyər, yavaş ol, insanlar düzdür, insanları narahat edə bilər. Amma unutmayaq ki, uşaqdır, uşaq uşaqlıqda da səhv etməyəcəksə nə vaxt səhv edəcək? Bəli. Uşaqlıq dövrü səhv etmə dönəmidir. Yəni biz onda bir təcrübə ilə, səhvlərlə prob edərək, yəni bir oput edərək, səhv edərək və düzgün yola istiqamətləndirərək bir yeni istiqaməti kəşf edirlər uşaqlar. Metoda probu и ошибок. Bunu rus dilində bildim, Azərbaycan dilində tapa bilmədim. Yəni yoxlayaraq öyrənirik. Yoxlayaraq öyrənərək düzgün istiqaməti tapa bilərlər. Yəni uşaqlar həm də öz duyğularını və emosiyalarını kəşf edirlər. Növbəti sual düşünürəm ki, yetərli oldu. Bəli, təşəkkür edirəm cavablandırdığınız üçün. Mən təşəkkür edirəm. Ümid edirəm bu sualı yönləndirən valideyn üçün də ümumiyyətlə burada olan valideynlər üçün də bir öyrədici oldu. İkinci sual o zaman səsləndirim. Növbəti sualımız belədir ki, mən daim özümü, işlərimi sonraya saxlayıram. Hətta vacib işləri belə hər şeyi anlayıram, amma başlayıb onu davam edə bilmirəm. Bu niyə baş verir? Bu tənbəllikdir yoxsa psixoloji bir səbəbdirmi? Buna bağlı bir sual var. İnsanların bir çox işləri, hətta vacib işlərini belə ertələməsi, bu tənbəllik kimi yox da, ertələməsi, yəni ən son həddə saxlaması, psixologiyada tənbəllik kimi yox, daha çox belə deyək də prokrastinasiya kimi ifadə olunur. Prokrastinasiya elə bir fenomendir ki, insan niyə hər hansı bir vacib işini və yaxud da hər hansı bir edəcəyi reaksiyaları ertələyə bilər. Bu, mükəmməl olma qorxusundan çox vaxt irəli gəlir, mükəmməliyyətçilik. Yəni, əgər mən bunu etsəm birdən mükəmməl alınmaz və yaxud da insanlar tərəfindən bəyənilmərəm və yaxud da edəcəyim bir iş tam istədiyim səviyyəyə uyğun olmaz. Yəni, bu fenomenin altında bir qorxu yatır. Amma nə qorxusu həmin insanın, yəni, psixoloji durumundan və yaşadığı durumdan asılıdır. Əsasən bu halları əslində elə ertələmə problemi yaşayan insanlar ən məsuliyyətli insanlar olur. Çünki niyə? Onlar hər şeyin mükəmməl olmasını istəyirlər, hər şeyin qaydasında, yerində olmasını, səhvsiz olmasını istəyirlər deyə ertələmə ən çox bu insanlardan. Və belə deyək də, beyin ertələyən zaman bu insana elə gələ bilər ki, ətrafdakılara ki, tənbəllikdir. Amma xeyr, bu beyin müdafiə bir rejiminə keçir, yəni özünü qoruma rejiminə keçir. Niyə? Çünki beyin situasiyanı məntiqi olaraq algılamır. İlk öncə insan beyni situasiyanı təhlükəsiz olaraq, yəni insanı beynin ilk funksiyası odur ki, qorusun təhlükəsiz bir durumda. Və əgər beyin onu qiymətləndirirsə, insan orada uğursuzluq qazana bilər, mükəmməl olmaya bilər və yaxud da orada insanı qorxudacaq, yəni qorxu varsa edəcəyi bir situasiyada, yəni edəcəyi bir reaksiya, verəcəyi reaksiya həmin o situasiya uymursa və insan orada qorxu yaşayacaqsa, beyin onu qoruyur və ertələyir. İnsan ertələyir. Yəni beyin məntiqi düşünmür. Bu mənə vacibdir, mən bunu etməliyəm. İnsan dərk edir. Amma beynin birinci funksiyası onu qorumaqdır. Bəli. Qoruma rejiminə keçdiyi üçün insan ertələyir.
Beyinə və belə deyək də, prokrastinasiya, bu ertələmə mən həmişə deyirəm virus kimidir. Əgər həyatımızın bir sahəsində, məsəl üçün biz prokrastinasiya yaşayırıqsa, hansısa bir fəaliyyətimizdə, iş sferasında yaşayırıqsa, bu mütəmadi olaraq və belə deyək də, nəzarətsiz şəkildə insan onun fərqinə varmırsa, ard-arda davam edirsə, müşahidə edə bilərik ki, əgər indi iş sferasında müşahidə olunursa, daha sonra şəxsi həyatda, gündəlik rutində, gigiyenada da belə biz bu hallara rast gələ bilərik. Bəli. Çünki beynimiz əsasən bizim vərdişlərimizdir. Vərdiş edir ertələməyə. Buyurun. Eləyirəm. Bu sualınızı da cavablandırdığınız üçün. O zaman istəyirsin növbəti sualımıza keçək, növbəti yönləndirilən. Buradan autizmin olub-olmadığını testlər şəklində bilirsinizmi? Belə bir sual verildi. Autizmin olub-olmadığını testlər şəklində bilirsiniz. Autizmin birinci, belə deyək də, autizmdən şübhələnirsə valideyn, autizmin ilk əlamətləri, hətta belə deyək də, uşaq 3 ayına qədər belə müşahidə oluna bilər, amma dəqiq diaqnostika, yəni autizmin diaqnozu 4-5 yaşında artıq dəqiq qoyula bilər və bir psixiatr, uşaq və yeniyetmə psixiatrı tərəfindən qoyulur. 3 ayına qədər hansı əlamətlər ola bilər? Yəni o da dəqiq deyil, bir çox uşaqda olur bu simptomlar, sonra aradan qalxır. Uşağın canlanma kompleksi deyilən bir fenomen var ki, uşaq ananın səsinə gülərək reaksiya verir, üzə baxır, gülür. Yəni ananın verdiyi emosional reaksiyaya qarşı gülərək reaksiya verməsindən. Yəni autizmi olan uşaqlarda bu canlanma kompleksi müşahidə olunmaya bilər. Daha sonra daha belə deyək də 6 ayından başlayaraq 1 yaşına qədər və yaxud da 3 ayından 6 ayına qədər adına reaksiya verməməyindən müşahidə oluna bilər. Bu valideynin gördüyüdür. Autizm diaqnostikasında nə qədər tez valideyn müraciət eləsə, mütəxəssisə, psixoloqa da müraciət eləyə bilər. Yəni psixoloqun da ilk işi gördüyü zaman, əlamətləri şübhələndiyi zaman tez belə olsa, yəni o 1 yaşında, 2 yaşında, 3 yaşında belə olsa, düşünürəm ki, 1 yaşa qədər heç bir valideyn müraciət etməz autizmə görə. Yəni 1 yaşında, 2 yaşında, 3 yaşında görən zaman ilkin diaqnostik olaraq onu müşahidə edirsə, uşaq və yeniyetmə psixiatrına müraciət etməlidir. Bəli, psixoloqlar test istifadə edir. Bir çox autizmin diaqnostikasında psixoloqların istifadə etdiyi testlər var. Amma tam dəqiq diaqnozu uşaq və yeniyetmə psixiatrı qoyur və müşahidə altında qoyur bu diaqnozu. Anamnez yığaraq və uşağın hal-hazırda verdiyi reaksiyalar. Nə qədər tez təsbit olunsa autizm diaqnozu, nə qədər tez korreksiyasına başlanılsa, o qədər də effektiv nəticələr əldə etmək olar. Autizm bir fərqindəlikdir, biz də bunu bilirik. Bir də bir məqama toxunmaq istəyirəm. Autizmin müalicəsində psixiatrlar tərəfindən, yəni hər kəsin öz işi var. Psixoloqlar sırf əgər autizmlə danışırıqsa, korreksiya tərəfinə toxunmalıdır. Psixiatrlar isə əgər orada uşağın dərman müalicəsinə, medikamentoz müalicəyə ehtiyac varsa, dərman tərəfinə toxuna bilər və toxunmalıdır. Yəni psixoloqlar deməməlidir, qarışmamalıdır psixiatrların işinə ki, ay yox, bu dərmanı verməyin, o ağır dərmandır və ya yüngül dərmandır. Hər kəsin öz işi var. Psixiatr bu diaqnozu qoyursa və onun həm təhsili, tibbi təhsili, həm də belə deyək də təcrübəsi ona əsas verir. Yəni diaqnostikada nə nevroloq, nə nevropatoloq, uşaq və yeniyetmə psixiatrı bu diaqnozu qoyur. Və bir məqama da toxunmaq istəyirəm Şahnaz xanım. Deməli, autizmin müalicəsində psixiatrların yazdığı dərmanlar sırf belə deyək də autizmin müalicəsinə yönəlik yanaşı gələn problem. Autizmin müalicəsi təlimdir. Təlim, yenə də təlim. Nə qədər tez təlimə başlansa, o qədər tez nəticə verir. Amma əlbəttə ki, həkim nəzarəti altında. Tamamdır, təşəkkür edirəm. Ümid edirəm ki, sualı yönləndirən izləyicimiz üçün də aydın olmuşdur, bir köməkliyi olmuşdur fikirlərimizin.
ümumiyyətlə fikir səsləndirilib ki, son vaxtlarda deməli, yəni psixoloqlar çox vədlər verməyə başlayırlar. Yəni 5 dəfə seansa gəl düzələcək, neçə dəfə seans qəbul eləməliyik. Ya bunun dəqiq şəkildə artıq qoya bilirlər. Bir çoxları bundan şikayət edirlər ki, bu nə qədər doğrudur? Bunu qoymaq bir psixoloq tərəfindən, yəni düzgündürmü? Yoxsa burada necə irəliləməliyik? Ya bununla bağlı bir fikir səsləndirə bilərsinizmi? Psixoloqun nə qədər peşəkar psixoloqu olursa olsun, mənim üçün psixoloqun əgər peşə etikası yoxdursa, ya da o psixoloq artıq mənim gözümdə psixoloq deyil, inciməsinlər mütəxəssislər də mən, amma peşə etikası da nədir? Birincisi, konfidensiallıqdır. Pasient haqqında, danışan haqqında, müraciət edən haqqında heç bir informasiya yaymamaq, onun icazəsi olmadan. Birinci, ikinci mənim üçün qanun zərər vermə. Zərər vermədə elə buradan da həm konfidensiallıqda, həm zərər vermə buradan qaynaqlanır ki, insana ilk seansdan əgər bir vəd verilirsə, bu qədər seans gəl, bu qədər müddət gəl və mən bu problemi həll edəcəmsə, mən valideynlərə, hətta yetişkinlərə, yeniyetmə valideynlərə məsləhət görürəm ki, o psixoloqdan qaçsınlar. Yəni, lora da desəm, getməsinlər. Yəni, bir insanın davranışını, psixoemosional durumunu həm psixiatriyada belə bir anlamlar, həm psixoloqlarda da müşahidə etmək üçün və nələrinsə gedib gedilməyəcəyinə, nələrinsə alınacağına qərar vermək üçün 30 dəqiqə, 40 dəqiqə, hətta 1 saat belə azdır. Biz qayıdırıq son 6 aya, 6 ayda müşahidə olunan və yaxud da son 2 həftə ərzində, son 2 ayda. Yəni, anamnezi toplayırıq sırf doğulandan, uşaqdırsa doğulandan, eləcə də böyüklərdə bəzən uşaqlıqda necə valideynlə böyüdüyünü. Yəni, vədlər vermək nəyə yarayır? Adətən mütəxəssislər vəd verəndə valideyn istəyir ki, ona cavab verilsin ki, bu problemdən bacara biləcək mütəxəssis. Vəd onun üçün lazım olur ki, mütəxəssis valideyn və yaxud da yetişkin insan inansın və terapiyaya gəlsin. Amma şansla maksimum 4 seans çəkə bilər. Maksimum 4 seans. Gələn insan artıq özü də bir irəliləyiş görməyəndə, özü də sadəcə seanslarda bayağı bir söhbətlərin getdiyini görəndə, yəni əgər fərqində, belə deyək, indi biz informasiya dövründə yaşayırıq, bir geniş informativ bir insandırsa, görüb və gəlməyəcək. Yəni, vədlər vermək, 5 seans gəl, biz praktikamızda müşahidə eləmişik ki, psixoloqlar həftənin 5 günü burada autizmdən və yaxud da inkişaf gerliyinə bu cür problemlərdə söhbət getmir. Autizmdə, inkişaf gerliyində, bu tipaj bir problemdə də ola bilər həftənin 5 günü hər gün uşağı 1 saat və yaxud da 2 saat bir təlimlər alsınlar. Amma davranışsal, psixoemosional problemdə və orada uşağın yaş faktoru da varsa, həftənin 5 günü 90 dəqiqə seanslara almaq bir uşağı nə qədər etikdir? Nə qədər effektivdir və o uşaq orada nə edir, mən onu anlamıram. Məncə burada bəli, yəni psixoloqun peşə etikasından bir çox məqamlar asılıdır. Yəni orada konfidensiallıq, zərər verməmək, bir çox məqamlar var. Yəni mən sadalamıram. Amma valideyn də biraz informativ olmalıdır, yetişkin də biraz informativ olmalıdır. Yəni bir məsuliyyət, 50% məsuliyyət psixoloq üzərindənsə, bir 50% məsuliyyət də insan üzərində, müraciət edən insan üzərindədir. Bəli. Bəs belə bir sual yönləndirim. Yəni, valideyn özü bəs necə bunu öyrənə bilər, necə bunun fərqinə vara bilər? Buna hazırlıqlı olmağı baxımından. Hansı məqama? Yəni, verilən vədlər nə qədər doğru olduğu baxımından. Hansı vədlər? Biraz daha geniş aça bilərsiniz. Məsələn, deyirik ya, mütəxəssis vəd verir ki, 5 seansa düzəldəcəm. Valideyn də bunu bilmir, bilmədən də inanır və gətirir. Yəni, belə deyim, peşəkar mütəxəssis problemdən asılı olaraq deyə bilər ki, mən öz təcrübəmə əsaslanaraq adətən bu problem bu müddətdə həll olur. Amma hər bir uşaq, hər bir insan individual olduğu üçün biz deyə bilmirik, konkret bu insanda bu problem neçə müddətə həll ola bilər. Hətta psixoterapiya prosesində də
psixoterapevt, psixoloq konkret bir ssenari üzərində gedə bilmir. Yəni seanslar getdikcə hipotezlər qoya bilər, onları təsdiqləyə bilər, inkar edə bilər. Yəni beynində və yaxud da öz dəftərində bir xəritə çizir. Amma o xəritə gedişatdan asılı olaraq dəyişə bilər. Bəli. Çünki biz canlı bir varlıqla, individual bir insanla işləyirik və biz o insanla, misal üçün, həftədə bir dəfə və yaxud da 2 dəfə görüşürüksə, biz onun bütöv bir həftə ərzində 7-24 nə etdiyini bir seans müddətinə 50 dəqiqə, 45 dəqiqə, 1 saata sıxışdıra bilmirik. Bu insan bizə bir müraciətlə gəlir. O müraciət üzərindən gedir və əlbəttə ki, bizim də beynimizdə müəyyən şeylər dəyişə bilər. Valideyn necə? Sualınıza qayıdaq. Valideyn və yetişkin necə bilər? Düşünürəm ki, Şahnaz xanım, biz informasiya dövründə yaşayırıq və belə deyək, bilməmək eyib deyil. Öyrənməmək, araşdırmamaq eyib sayılar. Yəni, istənilən zaman öyrənmək olar. Əgər bir insan problemi həll etmək istəyirsə, belə deyirəm, 50% məsuliyyət müraciət edəndə 50% məsuliyyət artıq psixoloqun üzərinə düşür. Hətta müraciət edən insan nə qədər informativ olsa, bəzən psixoloqları ona rahatçılıq törədir. O qədər də psixoloq əslində rahat ola bilər. Çünki onun dediyini anlayar və düzgün qarşılayır. Yəni, rasional informativ. Aşırı informasiya ilə yox. Bəzən insanlar gəlir aşırı informasiya ilə və o insanla belə çalışmaq çətin olur ki, çünki psixoloqların işinə də müdaxilə edirlər. Məsəl üçün, mənə müraciət edən valideynlər arasında olub ki, mənə deyiblər ki, Düzəyə xanım, bunu deyərsiz uşağıma, bu bir sözü deyərsiz. Mən həmən sərt reaksiya olaraq kəsmirəm, deyirəm, anlayıram sizi, düz deyirsiniz. Yəni, bunu mən toxunmalıyam, çox sağ olun məlumat verdiyiniz üçün. Amma sözlə deyiləsi bir məqam olsaydı, siz valideynsiniz, siz hamıdan çox sevirsiniz evladınızı, hamıdan yaxşı tanıya bilərsiniz, hiss edə bilərsiniz. Amma sözlə deyiləsi olsaydı, bu problem siz həll edərdiniz. Demək, burada artıq mütəxəssis həll etməli, mütəxəssis yanaşması lazımdır. Yəni, söz yox, artıq bir, belə deyək də, biraz problemdə biz biraz araşdırmalar etməliyik, texnikalardan istifadə etməliyik, güvənli alan yaratmalıyıq. Belə bir fikir səsləndirilib ki, bir uşağımız var və il boyu dərsə gəlmir, məktəbdən qorxuram deyir və yəni bunu müəllimlərinə də söyləyir. Direktor da ailəsi ilə danışır və deyir ki, belə olmaz, əslində dərsə gəlməlidir, iştirak eləməlidir. Atası da əlaqə saxlayıb bəs deyir ki, gətirə bilmirik heç cür, ağlayır. Yəni burada bir səbəb qeyd olunmayıb sadəcə, niyə gəlmək, sadəcə qorxur deyir. Yəni bununla bağlı necə bir fikir səsləndirərsiniz? Uşağın neçə yaşı var? Uşağımız təəssüf ki, yaşı qeyd olunmuyor. Sadəcə məktəbə. Uşaq deyiriksə, o zaman 11-12 yaşına qədər bir nəzərdə tuturuq. Məktəbli bir uşaq da 6 yaşdan 11-12 yaşa qədər təxmini nəzərdə tuturam. Birinci növbədə valideyn müəllimlə, hər bir məktəbin psixoloqu var, psixoloq da informativ olmalıdır. Birinci növbədə müəllimlə kontakta girməlidir. Müşahidə etməlidir, uşağın öz yaşıdları arasında hansı ünsiyyətdədir, kontakt necə gedir, tənəffüsdə nələr baş verir, müəllimlərlə, fən müəllimləri varsa, fən müəllimləri ilə ünsiyyət necə gedir və ümumiyyətlə uşağı müşahidə etməlidir. Valideyn bir müddət müəllimlə. Amma əgər uşaq getmirsə artıq, yəni tamamilə imtina edirsə getməyə, tək məktəbin üzərinə deyil də, evdə baş verən, yəni ailə daxili münasibətlərə də nəzər yetirmək lazımdır. Çünki bəzən ailə daxili problemlərdən olanda da uşağın güvənsiz bağ ana ilə yaşayanda əsasən məktəbə getmək istəməyə bilər, anadan ev mühitindən ayrılmaq istəməyə bilər. Çünki ev mühitindən başqa heç bir mühiti təhlükəsiz görmür uşaq. Ona görə də getməyə bilər. Yenə deyirəm, məktəbdə nə baş verdiyini, öz yaşıdları ilə, müəllimlərlə münasibətdə necə olduğunu, uşağın tipajından da asılıdır. Yəni xırda bir stres faktoru olanda da, yəni uşağın bilirik ki, mizacından asılı olaraq və bu stres faktoru 1-2-3 dəfə təkrarlansa, uşaq getmək istəməyə bilər. Yəni valideyn orada aktiv şəkildə müdaxilə edib müşahidə etməlidir bunu. Daha sonra ailə daxili münasibətlərdə hər hansı bir problem yaşayırsa da ona nəzər yetirməlidir ki, yəni ondan uşaq qaynaqlanaraq məktəbdə problem yaşaya bilər. Yəni evdəki vəziyyətlə əlaqəli olaraq. Burada bir çox faktorlar ola bilər. Ana ilə sırf
uşağın münasibətləri əsasən ana ilə, əsasən atadan çox ana ilə nəzərdə tuturuq. Və yaxud da hər iki ata və ana arasında olan münasibətlərdən də qaynaqlana bilər. Başqa bir faktor olaraq da belə deyim də, bunu da müşahidə edirəm deyim, uşaqlar adətən infeksion xəstəliklərdən sonra da məktəbə getmək istəməyə bilərlər. Çünki onda uşaqlar daha əzgin, daha belə deyək də kaprizni, daha belə deyək ağlağan ola bilərlər və özlərini yenidən güvəndə hiss etmələri üçün müəllimlərin daha həssas yanaşması, valideynin daha həssas yanaşması, yəni uşağın duyğularını nəzərə alması vacibdir. Bu faktorlardan qaynaqlandığını düşünə bilərəm. Bəli, bəli. O zaman ev, məktəbin özü və sağlıq. Bəli. Uşağın əlbəttə ki, fiziksel sağlığı hər zaman birinci növbədə nəzərdə tutulur. Bir də bir məqama da toxunmaq istəyirəm Şahnaz xanım. İndi çox müraciətlər olur. Məsəl üçün müraciət eləyirlər. Həm yetişkin, yeniyetmədə ola bilər, uşaqlar da ola bilər. Uşaq həvəssizdir, uşaq dərs oxumaq istəmir, ümumiyyətlə yorğundur, dözümsüzdür. Bunu sırf hər şeydə psixoloji faktorla da əlaqələndirmək düzgün hesab etmirəm. Birinci növbədə mən vitamin balansına da baxıram. D vitamini, feritin, daha sonra yəni dəmir, yəni bir çox məqamlara təsir edir. D vitamini həyatdır və eləcə də dəmir çatışmamazlığı da bu hallara gətirib çıxarda bilər. Məncə insan birinci növbədə fiziksel sağlığını normada olduğunu bilməli, daha sonra psixoloji məqamlara toxunmalıdır. Bəli, bəli, qatılaram sizə kəsinliklə. Təşəkkür edirəm cavabınız üçün də. Növbəti bir sual verim sizə o zaman. Deməli, burada məktəblə bağlı bir sualdır. Deməli, şagirdimiz 7-ci sinifdə oxuyan bir oğlandır, amma yazıb oxuya bilmir, hərfləyir, amma hərflədikdən sonra bütöv şəkildə deyə bilmir. Çətinlik çəkir burada və bu psixoloji bir durumdurmu? Bunu necə anlaya bilərik? Yəni nə? Burada bir çox məqamlarla ola bilər. 7-ci sinif bu balaca uşaq deyil. Artıq bir yeniyetmədən söhbət gedir. Və bu yaşa qədər bu problem olub, yoxsa sonradan əmələ gəlibdir. Bu bax vacib məqam. Əgər bu yaşa qədər bu problem olubsa və bunun üzərinə düşülməyibsə, baxın, burada orqanik bir problem də ola bilər. Orqanik problem, sırf beyinlə əlaqəli, beyin orqanik doğumdan bir problemləri ilə əlaqəli də ola bilər. Yəni, ad qoymaq istəmirəm ki, valideynlər, yəni müraciət edən insan, sual verən insan yanlış anlamasın. Sadəcə bir çox ehtimalları deyirəm. İkinci, əgər psixoloji bir problemə baxırıqsa, psixoloji tərəfdən baxırıqsa, burada yenə deyirəm, əgər evdə normal şəkildə oxuyursa, faktor varsa, ev mühiti niyə deyirəm? Ev mühiti ən təhlükəsiz mühit adətən uşaqlar üçün, yeniyetmələr üçün. Amma sinifdə, kənar yerdə o hərfləyir və bütöv şəkildə deyə bilmirsə, burada bir qorxularla əlaqəli ola bilər. Sosial mühit qorxusu, insanlar içində o, yəni bir fikir söyləmə, bu qorxularla əlaqəli ola bilər. Üçüncü, bir disleksi problemi ola bilər ortada. Amma disleksi problemi yenə deyirəm, ola bilər. Yəni 7-ci sinifə qədər də uzana bilər. Niyə? Çünki əgər o vaxtında müşahidə olunmursa, disleksini tam dəqiq biz belə deyək də birinci sinifə gedəndə artıq uşaqlar başlayanda oxumağa, öyrənməyə, onda yəni öyrənmə mühitində biz bilirik. Yəni daha tez erkən yaşlarda müşahidə oluna bilər, amma daha dəqiq məktəb mühitində bəlli olur. Disleksinin hansı forması ola bilər? Öyrənmə. Elə disleksinin özü, disqrafiya yox, burada artıq belə diskalkuliya, o disleksiyanın özü. Yəni hərfləyir, amma bütöv sözü deyə bilmir. Bu məqamla da, bu mütəxəssisə müraciət eləmələri mütləqdir və yaxud da belə bir də məqam ola bilər ki, uşaq individual yanaşma istəyir. Sırf mizacından dolayı, yəni bunu nəzərinizə yetirim ki, yəni bu məqamdan da dolayı uşağın öyrənmə problemi bir problemlə əlaqəli olduğu üçün yox da, sırf uşaq öyrənmədə individual yanaşma istəyir və bir qrup içində, bir sosial qrup içində, məktəbdə bir sosial qrupdur, uşağın öyrənməsi geriləyə gedib və bu hala çatıb ona görə ki, uşaq individual yanaşmalı, uşaq olanda valideynlər və yaxud da müəllim bunu görüb, individual bir pedaqoqa, müəllimə yönləndirmir, o uşaq öz yaşıtlarına çatsın və get-gedə də geriləyib, 7-ci sinifə qədər gəlib çatıbdır. Yəni, bu bir problem deyil də, sadəcə uşağın tipajından.
bəli, qaynaqlanaraq uşaq individual yanaşma istəyir. Hı -hı. Okay. Burada yəni bu problemlə bağlı psixoloqa müraciət edə bilərlər, mütəxəssisə müraciət edə bilərlər. Yəni mütəxəssis bir araşdırma aparsın. Əgər ehtiyac olsa bu durumda yenə də uşaq və yeniyetmə psixiatrına yönləndirə bilər mütləqdir. Əgər ehtiyac varsa. Və disleksiya diaqnostikasını mütəxəssis ilk baxanda da demək düzgün deyil. Ən azı bir 6 ay müddətində pedaqoqla individual yanaşmalı bir öyrətmə prosesi getməlidir. 6 ay müddətində əgər yenə qavramada çətinliklə gedirsə, o deyirik ilmək-ilmək, damcı-damcı bir nələrsə öyrənirsə, demək artıq orada disleksiya haqqında danışa bilərik. Burada da bir pedaqoji mövzuda bir analiz getməlidir ki, bəli. Sualımız da var. İstəyirəm bunu da bir cavablandıraq. Hətta yəni arzu eləyərsinizsə bu sonuncu sualımız olar. Deməli, bir uşağımız var və onun ailəsi qatı dindardır. Musiqi dərsində uşağımız ağlayır ki, günah işləyirəm və yaxud da rəsm dərsi olanda rəsm çəkmək istəmir ki, yenə günahdır. Və müəllimlər də buna qiymət yaza bilmirlər belə situasiya olduğuna görə. Heç şeir də demir, şəkil də çəkmir, tədbirlərdə iştirak eləmir, özünü həmişə qısıtlayır və qıraqda saxlayır və ağlayıb davamlı deyir ki, yəni eləsəm günaha bataram. Yəni bununla bağlı fikir səsləndirə bilərsiniz. Əslində ən qəliz suallardan biridir. Yaxşı olardı ki, həmin insana üzbəüz bu sualın cavabını verim. Çünki yanlışam. Amma verilibsə cavab vermək məcburiyyətindəyik. Çünki bəlkə də bir çox insan izləyir və bu problemdən üz-üzə gəlir. Din tərəfinə toxunmayacağım. Sadəcə problem tərəfindən baxacağım. Ailədə bəli, şəkil çəkməkdir, musiqiyə qulaq asmaqdır və hər hansı bir bayramları qeyd edəndə dindar valideynlərimiz uşaqlara icazə vermir. Amma belə deyim, uşaq əgər onu gündəlik həyatına maneəlik törədirsə, necə? O qadağalar maneə törətmir. Uşağın o qadağalara qarşı beynində yaranan düşüncələrdir onu narahat edən. Və yaxud da hisslərdir keçir. Yəni, əlbəttə ki, bir hisslərdən bir davranış yaranır uşaqlarda, davranışdan da ən sonunda bir düşüncə və yaxud hisslərdən bir düşüncə, düşüncədən də bir davranış. Yenə, sırf qadağalar yox, ailə daxilində, ailə bu yoldadırsa, onun ailənin tərkibində öz qaydaları, qanunları var. Amma uşağın sırf özünün psixoloji durumu ilə əlaqəli bu qadağalara qarşı olan düşüncələri yaradır. Yəni necə? Mən bunu etsəm, mən günahkaram. Günahkaram necə? Yəni məni sevməyə bilərlər. Yəni şərti bir sevgidən söhbət gedir uşağın ailədə. Ola bilsin. Uşağa deyilib ki, sən ola bilsin. Yəni demirəm konkret budur. Sən bunu etsən, səni cəzalandıra bilərik və yaxud da sən günahkarsan, dini cəhətdən, yəni Tanrı səni cəzalandıra bilər, sən bunu etməməlisən və uşaqlar cəza və yaxud da qorxunu, uşaqlarda abstrakt anlayışlar, yəni təxəyyül çox genişdir. Onlar onu katastrofik formada gözlərinin qabağına gətirə bilər bir cəzanı. Yəni uşaq üçün konkretlik vacibdir ki, bu durumda mən bunu etsəm, yəni dini tərəfdən də valideynlərə məsləhət görərəm ki, biraz daha 6, 7, 3, 4, 5 yaşlarında yox, uşağın 9, 10 tam analiz, sintez, bu informasiyanı dərk etmə qabiliyyəti formalaşan dövrdə məlumat daha çox versinlər. Yəni anlayacağı sırf necə lazımdır dini o anlayacağı dövrdə. Amma ona qədər uşağın anlayacağı dil nə ola bilər? Uşağa konkret şəkildə, uşağın anlayacağı dildə, yəni abstrakt bir təxəyyüllərin formalaşmasına mən istəyərdim ki, valideynlər icazə verməsin. Çünki uşağın təxəyyülü o qədər genişdir ki, o cəzanı uşaqlar, yəni valideyn hətta birdən deyir, uşaqlar deyir ki, mamam deyir ki, evə gedim, gör sənin başını, gör necə cəzalandıracam səni, gör nə olacaq. Uşaq üçün o çox bir anlama gəlir. Yəni çox geniş bir təxəyyülü yarada bilər.
Bəli. Yəni uşaq onu bəli beynində o qədər böyük bir katastrofik hala gətirə bilər ki, həm də qorxuları olan uşaqlar, obsessiyası, yəni narahat edici düşüncələri olan uşaqlarda isə daha pis hal ala bilər. Bəli. Sualımız nədən ibarət idi? Biraz geniş açdım. Aha, deməli qorxur. Uşaq, yəni şagirdimiz məktəbdə qətiyyən yəni musiqi və yaxud da çəkmir, bunlara qatılmır. Çünki Məncə burada bəli, müəllimdən, psixoloqdan çox valideyn biraz psixoeducation deyək də psixo eğitim alsa uşağın psixoloji durumu haqqında yalnız valideyndən qaynaqlandığı üçün, ailədən qaynaqlandığı üçün ailədə müəyyən dəyişikliklər getməlidir ki, uşağın da durumu biraz hafifləsin. Yəni demirəm qətiyyən dini tərəfinə toxunmaq, biraz uşaq psixologiyası haqqında, uşağın yanaşmaları haqqında valideynə psixo eğitim vermək lazımdır. Məlumatlı olmalıdır. Bəli, məlumatlı olmalıdır. Belə bir sualımız var ki, uşağımın virtual və real dünya arasında balans yaratması üçün hansı qaydaları tətbiq etmək məqsədə uyğundur? Mehmet Hoca'nın bir çıxışı var idi. O çıxışa baxanda çox xoşlanmışdım ki, orada deyir ki, indi adətən psixoloqlar, hətta elə olur, psixoloqlar nəzərdə tutum, başqa heç kəsi toxunmayacağam. Deyirlər ki, uşağı telefon verməyin, uşağa ümumiyyətlə telefon verməyin, televizora ekran saatını qoymayın, daha çox oyunlar. Mən belə düşünmürəm. Məncə indiki dövrdə uşaqlar telefona da baxmalıdır, televizora da baxmalıdır, oyun da oynamalıdır. Çünki bu dövr bunu tələb edir. Amma əlbəttə ki, yaş faktoruna uyğun olaraq saat faktoru olmalıdır, yəni müəyyən vaxt limitində və baxır nəyə baxır. Valideynlər nəzarət etməlidir bunu mütləq. Çünki internet alanı çox genişdir və hər cür informasiya var. Və uşaqlardakı negativə daha çox meyllənir. Bu tək uşaqlara aiddir. Ümumiyyətlə insan beyni negativ qıcıqlandırıcılara çox meyllidir. Uşaqların televizor, virtual aləmlə real aləm, yəni balansın vaxtını tənzimləmək üçün uşaq əgər ekran qarşısında çox vaxt keçirirsə, bu tez, yəni hızlı dopamin alır oradan. Hızlı dopamin aldığı üçün başqa fəaliyyətlərə əlbəttə ki, onun marağı itəcək. Çünki oradan bir zövq alması üçün, hızlı dopamin alması üçün baya bir əziyyət çəkməlidir. Amma internet alanı elədir ki, virtual alan orada tez alır. Yəni daha tez alır bunu və beyin də tezə daha yönəlikdir, negativə daha yönəlikdir. Valideyn birinci uşağın, belə deyim, mən o durumda məsləhət görərdim, yenə bir cədvəl qursun gün ərzində fəaliyyət üçün. Amma uşaqla razılıq sualdır. Valideynlə uşağın münasibəti də burada çox önəmli rol daşıyır. Yəni, əgər uşaq niyə telefona meyllənir, niyə internetə meyllənir? Çünki emosional boşluqlar var ki, hansında ki, onu doldurmağa çalışır və yaxud da vaxt boşluqları var ki, onu doldurmağa çalışır. Birinci valideynlə uşaq arasında emosional bağ normada olmalıdır. Ki, valideyn o cədvəli təklif edəndə uşaq o cədvəldən imtina etməsin. Daha sonra isə o cədvəldə vaxt limiti, gündə edəcəyi tapşırıqlar, təsklər, yəni məktəbə aid, dərslərə aid, amma uşaqla razılaşdıraraq. Yenə deyirəm, valideynlə uşağın münasibəti burada önəmli rol daşıyır. Və əlbəttə ki, yaş artdıqca da uşağın limitli şəkildə qoyduğumuz üçün baxımı, vaxt, real həyatda keçirdiyi vaxtla virtual həyatda keçirdiyi vaxtı tənzimləmək olur. Hər zaman deyəcəm, müraciət edəndə uşaq yeniyetmə müraciət edirsə, orada eyni zamanda hətta elə olur ki, 80% biz işləyirik valideynlə, 20% uşaqla. Həftədə 2 dəfə psixoloqa, 3 dəfə psixoloqa gelib 45-50 dəqiqə keçirməklə problem həll olunur. 7-24 evdə və valideynlərin ətraf aləmin əhatəsində olur uşaq və yeniyetmə. Ona görə də biz valideynlə uşaq münasibətinə çox diqqət yetirməliyik. Valideyn bizi eşidirsə, nəticə görürük. Valideyn biz dediklərimizi edirsə və bizlə bölüşürsə, yəni algılayırsa, paralel işləyiriksə, biz nəticə görürük. Yox, əgər sırf məsuliyyət psixoloqun üzərinə olduğunu düşünürsə, burada nəticə olmayacaq. Burada vaxt etkisi olacaq. Bəli, heç bir nəticədən söz gedə bilməz.
Sadəcə vaxt itkisi, boşuna mücadilə, Bəli, bəli. paralel işləməliyik, bərabər işləməliyik. Hətta valideynlə biz daha çox çalışırıq nəinki uşaqla. Biz uşağı nələrisə istiqamətləndirə bilərik, nələrisə bünövrəsini qoya bilərik. Qalan bütün proseslər evdə olur. Düzdür. Bəli, qatılıram sizə kəsinliklə. Belə, təşəkkür edirəm. Sağlıqla. Sizə təşəkkür edirəm. Ümid edirəm ki, izləyənlər üçün də məlumatlandırıcı, bilgiləndirici oldu. Bir daha var olun. Tüzarə xanım, çox sağ olun. Təşəkkür edirəm mən də. Çox sağ olun. Ümid edirəm informativ oldu, faydalı oldu. Deyilən məqamlar hamısı %100'lük deyil. Yəni bu hər kəsin üçün individualdır. Amma ümumən rast gəldiyimiz hallar və situasiyalarda necə olur, nətər olur, necə reaksiyalar olur, bunun haqqında danışdıq. Bəli, təxmini yanaşmalarımızı göstərdik. Bir daha var olun. Bugünlük bu qədər o zaman. Burada inşallah dayandıraq. Növbəti canlı görüşlər yayınlarımızda görüşənə qədər. Təşəkkür edirəm. Var olun. Qatılan izləyicilərimizə də təşəkkür edirəm. Sağ olsunlar. Sual verən izləyicilərim də ümid edirəm ki, cavablar onlar üçün də qənaətbəxş oldu. Təşəkkür edirəm. İzləyicilərə də təşəkkür edirəm. Bəli. Sağ olun. Bəli.